Azərbaycanın qərbdən Avropaya açılan giriş qapısındayıq. Daha dəqiq desəm, Azərbaycan-Gürcüstan dövlət sərhədində. Sərhəd ərazisində yerləşən Qərb ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü Gömrük postundayıq. Ölkənin ən çox sərnişin, eləcə də yük və minik avtomobillərinin giriş-çıxış etdiyi gömrük postlarından biri hesab edilir. Qırmızı Körpü Gömrük Postu. Burada xidmət aparan hər bir gömrükçünün əsas vəzifəsi vətəndaş məmnunluğunu təmin etmək, eləcə də idxal və ixrac nəzarət xətlərində şəffaflığa nail olmaqdır. 24 saat ərzində yük və minik avtomobillərinin ölkə ərazisinə daxil olmaları idxal nəzarət xəttində gömrükçülər tərəfindən xüsusi olaraq operativ şəkildə yoxlanılır. Gün ərzində 400 yük, eyni zamanda 1300-1500 minik avtomobillə, həmçinin 5-7 min arası sərnişinə idxal gömrük nəzarət xəttində Qırmızı Körpü Gömrük Postunun əməkdaşları tərəfindən gömrük nəzarəti tətbiq edilir. Eyni zamanda ölkəyə daxil olan idxal zamanı həmin yüklərin rəsmiləşdirilməsi burada həyata keçirilir. Mobil gömrük şöbəsi. Daha dəqiq desəm, Qırmızı Körpü Gömrük Postunun döyünən rəyi. Bəli, idxal nəzarət xəttindən ölkəyə daxil olan yük nəqliyyat vasitələrinin təyinat nöqtəsinə daşıdıqları yüklərin vaxtında təhlükəsiz çatmasına nəzarət məhz mobil qrupun əməkdaşları tərəfindən təşkil edilir. Biz mobil gömrük qrupu olaraq ölkəyə daxil olan nəqliyyat vasitələrinə GPS qurğusu yerləşdiririk. Hal-hazırda görmüş olduğunuz 08K7279 qoşqu nömrəli nəqliyyat vasitəsinə GPS sensoru qurulaşdırılacaq. GPS sensorunu qurulaşdırdıqdan sonra nəqliyyat vasitəsinin sürücüsünə bu haqda məlumat verilir və ona bu haqda akt tərtib olunur. Sürücü də GPS sensorunu yoxladıqdan sonra ki, həqiqətən də saz vəziyyətdədir, təhvil təslim aktı imzalanır. Artıq bu andan etibarən iki gömrük orqanı arasında mal və nəqliyyat vasitələrinin təyinat gömrük orqanına marşrut xəttindən çıxmayaraq və müəyyən olunmuş zaman müddətində çatdırılmasına nəzarəti həyata keçirilən hədəf mərkəzi tərəfindən elektron xəritə vasitəsilə izlənilir. Əgər yolda nəqliyyat vasitəsi hərəkət marşrutundan kənarə çıxarsa, bu haqda koordinatlar bizim mobil gömrük şöbəsinə məlumat verilir və dərhal hadisə yerinə yollanılır. Əgər hadisə yerində hüquq pozma faktoru aşkar olunarsa, izahat alınır, müvafiq tədbirlər görülür. Buyurun, yolunuza davam edə bilərsiniz. Maniyyəsiz, rahat və tez. Gömrükçülər üçün əsas prioritet hesab edilir. İdxal nəzarət xətti ilə bərabər, ixrac nəzarət xəttində də minik və yük nəqliyyat vasitələrinin ölkə ərazisini tərk etmələri üçün dayanmadan xidmət aparılır gömrükçülər tərəfindən. Məqsəd ixrac xəttində baş verə biləcək növbənin qarşısını almaqdır ki, o da gömrükçülərin əsas vəzifələrindən hesab edilir. İxrac gömrük nəzarət xəttində sərnişinlərin ölkəni rahatlıqla tərk etməsi üçün xüsusi işlər həyata keçirilib. Onlardan biri də qırmızı və yaşıl kanal sistemlərinin tətbiqidir. Belə ki, əgər ölkəni tərk edən vətəndaşın gömrüyə bəyan olunması
mülkü, yəni malı varsa, o zaman qırmızı kanal sisteminə müraciət edir. Əks təqdirdə isə yaşıl kanaldan istifadə etməklə ölkəni rahatlıqla tərk edə bilər. Xəzər minik hattında tam olaraq nəqliyyat vasitələrinin yoxlanması, yoxlanışdan sonra buraxılışın təmin edilməsi həyata keçirilir. Hər bir xəttdə, gördüyünüz üç xəttimiz var, hər bir xəttdə nəqliyyat vasitələri ötürülür və işin gedişatını daha da sürətlənmək məqsədi ilə daha cəld şəkillərində nəqliyyat vasitələrinin yoxlanışı həyata keçirilir ki, gözlənti, yubantı və s. bu tip hadisələr olmasın. Vətəndaş tez bu zamanda ölkəni tərk edə bilsin. Bu gün ərzində nə qədər mini avtomobili ixrac xəttindən istifadə edir? Gün ərzində ümumi tip nəqliyyat vasitələri mövsüm əsasən 1500-2000 ədəd olmaqla ixrac xəttindən istifadə edirlər, keçirilir. Şübhəli məqam aşkar olunarsa hansı işlər görülür tərəfinizdə? Tədbirlər olaraq nə həyata keçirirsiniz? İngil tipli nəqliyyat vasitəsinin şübhəli məqamı aşkar olarsa, ilk öncə nəqliyyat vasitəsinin yük hissəsi, daha sonrası daxil hissəsi yoxlanılır. Deməli, nəqliyyat vasitəsinin ilk öncə yükləri skan aparatında yoxlanılır. Əgər hissəsində hansısa bir şübhəli predimet aşkar olarsa, həmin predimet açıb baxılır. Daha sonra isə nəqliyyat vasitəsindən daha ciddi şəkildə yoxlama lazım olarsa, o zaman nəqliyyat vasitəsi stasionar tipli bizim rengin qurğusuna göndərilir və onun daxili quruluşu tam olaraq aydın görsəndə və onun içərisində nəsə şübhəli predmet varsa, biz artıq onun açılışını və baxılmasını təmin edirik. Burada yük nəqliyyat vasitələri var. Onlarda yoxlama prosesi hansı formada həyata keçirilir? Onlarda yoxlama prosesi gördüyünüz kimi bizim kinoloji xidmətimiz var. Xidməti itlərlə birgə nəqliyyat vasitələrinin yoxlanması müəyyən olunur. Əgər orada hansısa bir şübhəli predmet aşkar olarsa, həmin itlər o belə də şübhəli predmetə reaksiya verirlər və həmin nahiyə cəld şəkildə yoxlanır. Bundan da kifayətlənməsək, biz yenə dediyim kimi nəqliyyat vasitəsini stasionar tipi rengin qurğusuna göndərib orada daha ətraflı, daha aydın yoxlamasını həyata keçirə bilərik. Burada növbənin qarşısını almaq üçün gömrük əməkdaşları tərəfindən konkret olaraq hansı işlər həyata keçirilir, hansı addımlar atılır ki, sıxlıq olmasın, növbə olmasın və ölkəni tərk edən, belə deyək, vətəndaşlar rahat bir şəkildə buraxılış məntəqəsindən keçib gedə bilsinlər. Belə vurğulayım onu ki, sıxlığın qarşısını almaqdan ötürü hər bir xəttdə biz kifayət qədər inspektor cəlb edirik və inspektor öz işini mükəmməl surətdə bilməlidir artıq. Ya inspektorun öz psixoloji səviyyəsi, gərginliyi daha yüksək səviyyədə olmalı ki, hər inspektorla normal səviyyədə etik davranış kodeksi çərçivəsində dil tapa bilsin, danışa bilsin və belə deyək də, hər bir nəqliyyat vasitəsi daha tez bir səviyyədə yoxlanılır və onu buraxışa həyata keçirilir. Proseslər konkret olaraq hansı müddətdə aparılır? Yəni, elə bir vaxt təyin olunubmu ki, məsəl üçün 20 dəqiqə, 25 dəqiqə, 10 dəqiqə? Bəli, hər bir nəqliyyat vasitəsinin orta hesabla belə baxanda yoxlanması 5-10 dəqiqə çərçivəsində olmalıdır. Əgər dediyimiz kimi şübhəli bir məqam aşkar olarsa, bu müddətin yoxlanması daha da uzana bilər. Artıq gömrük orqanının vəzifəli şəxsləri o şübhəsini son qoyana dək biz o yoxlamanı aparmaq bizim vəzifəmizə tabe edir. Kinoloji xidmətin itlərinin faydasından nə dərəcədə yararlana bilirsiniz? İşimizə yaraya bilirlər mi? Bəli, bəli, yüksək səviyyədə. Yəni, kinoloji xidmətin itləri belə deyək, bütün narkotik vasitələrdə, psixotrop maddələrdə və olan prekursorlarda, o cümlədən pirotexnikadır və bunların hamısına qarşı həssaslar. Yəni, onun iyini bir növ duyan kimi arxa başlarına reaksiya verməyə. Sərnişin avtobus xətti. Bəli, Qırmızı Körpü gömrük postunda yeni açılan bu xətt sərnişinlərin gömrük postundan rahat keçidini təmin etmək üçün hesablanmış ən önəmli yeniliklərdən hesab edilir. Siz indi də. Bel çantasını da qoyun. Gəlsin, qazı bəyan eləyin, zəhmət olmasın. Qırmızı Körpü gömrük postu üzrə gün ərzində 12-15 min vətəndaş ölkəyə giriş çıxış edir. Bizim də məqsədimiz bu vətəndaşların rahatçılığını sürətli keçidini təmin etməkdir. Belə ki, əvvəllər burada piyada keçidində sərnişinlərin sıxlığı müşahidə olunurdu. Son dövrlərdə yarına yeniliş əsasında bu bizdə avtobus xətti açılmışdır. Bu avtobus xətti ilə əvvəllər o avtobus xəttindən gələn sərnişinlər piyada keçidinə keçərək özləri ilə gətirdiyi yükləri
uzun məsafəni daşıyırdılar. Bu da onlar üçün böyük çətinliklər səbəb olurdu. Hal-hazırda o sərnişinlər birbaşa avtobus xəttində çox sürətli keçid, rahat keçid təmin olunub. Bizim avtobus xəttilə yanaşı olan yeniliklərdən biri də yaşıl dəhliz sistemidir, sistemin tətbiq olunmasıdır. Bu yaşıl dəhliz sistemi vasitəsilə biz üç nəqliyyat vasitələrinin burada sürətli keçidini təmin eləmişik. Son dövrlərdə müşahidə olunur ki, əvvəllər burada sıxlıqlar müşahidə olunurdu, hal-hazırda elə bir sıxlıq yoxdur. İstər ölkədən çıxışda, istər ölkə girişdə heç bir sıxlıq müşahidə olunmur. Bu da vatandaşların rahat keçidini təmin olunur. Yaşıl dəhliz buraxılış sisteminin əsas üstün şəhərindən biri sahibkar məmur təmasının aradan qaldırılmasıdır ki, bu da şəffaflığın tam təmin olunmasıdır, nəticələr. Və bu lisensiya almış sahibkarlar var ki, bunlar öz güclərini, ölkədən ixracı ithalını tam rahat şəkildə həyat keçirirlər. Gömrük postunun və qasabxanasının mübarizə üsullarından biri də DMP nəzarət vasitələrinin tətbiqi üsullarıdır. Digər bir üsullardan kinoloji itlərin tətbiqidir, hansı ki, minik yük nəqliyyat vasitələrindən bunlar tətbiq olunur. Bizdə əsas üsullardan biri də əməliyyatçıların, əldə etdikləri əməliyyat məlumatı əsasında qaçaq marşı faktorunun aşkar edilməsidir. Sutka ərzində gömrük postumuzda qaçaq marşı mübarizə davam edir və kəskin şəkildə qaçaq marşıya qarşı mübarizə aparılır. Qərb ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü buraxılış məntəqəsində Dövlət Gömrük Komitəsi tərəfindən bir sıra yeniliklər həyata keçiriləcək. Həmin yeniliklərdən biri də elektron növbə sistemidir ki, bu da sərnişinlərin, eyni zamanda ölkədən çıxan vətəndaşların sürətli keçidini təmin edəcək. Piyada keçidlərində də sərnişinlərin əl yüklərinin yoxlanılmasına xüsusi diqqət yetirilir gömrükçülər tərəfindən. Müvəqqəti saxlanıc anbarlarının fəaliyyətinin təşkili şöbəsi. Anbar 500 kvadrat metr ərazini əhatə edir. Qırmızı Körpü gömrük postunun müvəqqəti saxlanıc anbarlarındasınız. Gördüyünüz bu anbarlar hal-hazırda vətəndaşlara aid 6000 adda mallar saxlanılır və saxlanıc müəyyən müddət qoyulur. Burada hansı şəxslərə məxsus mallar saxlanılır və bu mallar hansı müddətə anbarda qalır? Bu, gömrük sərhəd xidmətinin keçid məntəqəsindən gün ərzində keçən vətəndaşların fərq eləmir, kateqoriyaya aid yoxdur, bütün vətəndaşlara aid ola bilər. Nazirlər Kabinetinin 14 oktyabr 2013-cü il 305 nömrəli qərarında fiziki şəxslər tərəfindən istehsal və kommersiya məqsədləri üçün nəzərdə tutulmayan malların gömrük sərhədindən güzəşdə və sadələşmiş qaydada keçirilmiş haqqında Nazirlər Kabinetinin qərarının müəyyən olunmuş orada hədlərdən artıq olan mallar burada saxlanılır. Alkoqollu içkilər 1 litr yarım izin varsa, 200 ədəd siqaretə izin varsa və vətəndaş ondan artıq gətirilən mallar saxlanıc anbarlarına təhvil verilir. Və təhvil verilmə prosedurda keçid şəklində akt tərtib olunur 2 nüsxədə, 1 nüsxə vətəndaşa verilir, 1 nüsxəsi anbara təhvil verilir və mallar gördüyünüz qaydada müəyyən olunmuş müddət çərçivəsində anbarda saxlanılır. Hər bir malın özünün barkod nömrəsi və akt nömrəsi müəyyən olunur. Bu da bizim vahid avtomatlaşdırılmış idarə etmə sistemi dediyimiz, bir yəni qısa olaraq VAIS dediyimiz sistemdə alt bölümdə saxlanıcı anbarları alt bölüm yaradıblar. Artıq geniş orada imkanlar veriblər. Biz həmin malların barkodunu əlavə etmək, həmin malların şəklini əlavə etmək, ətrafı təsviri yazılması barədə bütün məlumatlar verilir. Yəni bu günləri bu mallar şəffaf formada həyata keçirilir saxlanıcı və həmçində əsas bu konsepsiyanın yaradılmasının əsas özəlliyi odur ki, daha sürətli vətəndaşların mallarının təmin edilməsi və ən əsası da məmur vətəndaş əlaqələrinin minimuma sıfır endirilməsidir. Bu günləri hal-hazırda vətəndaş malını götürmək üçün gəldiyi zaman çox qısa zaman kəsində artıq sistemdə biz onun hansı rəfdə malın olduğunu görürük. Anbardarımızın biri sistemdə sənədləşdirmə apardığı dövrdə, öbürü əməkdaş artıq malını tez qısa zaman ərzində təqdim edirlər.
vətəndaşa malı verirlər və təbii ki, sərhəd inspektorunu iştirak edirlər. Artıq növbəti əməliyyat, vətəndaşla bağlı əməliyyat artıq sərhəd inspektorunun vəzifəsidir. Malların saxlama müddətinə gəlincə 120 gün müddətinə qədər mallar saxlanılır və kateqoriyalarda təbii ki, tez xarab olan malların saxlanma müddəti 3 gündür. Vətəndaşın gətirdiyi artıq kommersiya məqsədaşlığında artıq yüklər saxlanıca verilir. Müddəti orada təyin olunur, axlaşdırma orada tərtib olunur. Bizə mallar təhvil verilir və biz də malları gördüyünüz qaydada sərgəli formada saxlanıcın təşkil edirik. Ümumilikdə belə deyək, xüsusən əksər hallarda gömrük əməkdaşları qida məhsullarında ambarda saxlayırlar. Bu qida məhsulları var, hansı ki onlar tez xarab olan qida məhsullardır. Onlarla bağlı konkret olaraq hansı addımlar atılır, onlar ambarda hansı müddətə saxlanılır və son olaraq aqibətləri necə olur? Qida məhsullarının adətən saxlanma müddəti 3 gündür. Amma bəzi qida məhsulları var ki, biz onu indi qida məhsulu deyib, tez xarab olan mallar kateqoriyası var, bir də gec xarab olan mallar kateqoriyası var. Bəzi qida məhsullarının amma saxlanma müddəti uzun ola bilər. Yəni o sırf tez xarab olan mallar kateqoriyası aid olmur. Sırf tez xarab olan malların saxlanma müddəti 3 gündür. 3 gün müddətindən bitdikdən sonra müəyyən rəhbərlik tərəfindən yaradılmış komissiya tərəfindən və həmçinin ekspertiza rəyi əsasında həmin malların məhv etməsi həyata keçirilir. Bugünkü gündə ambarlar tam şəffaf qaydada fəaliyyət göstərir. Yəni heç bir hətta vətəndaşlar tərəfinə gəldiyi anda belə vətəndaşların ambardan çıxma tezliyi çox qısa müddətdə baş verir. Onlar üçün hər gün sıfırdan başlayır. Onlar üçün bu günün yarısı dünən, yarısı isə sabahdır. Gecə boyu xidmət aparmaq isə onlar üçün həm şərəfli, həm də məsuliyyətlidir. Peşəkar əməliyyatçılar, kinoloji xidmət iti tətbiq edilməklə keçirilən gömrük baxışı və ən əsası, sərnişinlərin ölkəyə giriş çıxışını sürətli, şəffaf və operativ təmin edir. Bir gömrükçünün görüb edə biləcəyi və ya peşəcərcasına yanaşaraq özünü və peşəsini təqdim etməkdir bütün bunlar. Ticarətin asanlaşdırılması mərkəzi. Qırmızı Körpü Gömrük Postuna yaxın ərazidə inşa edilən yeni bina bir sıra yenilikləri ilə sərhəd keçid məntəqələrindən istifadə edən sərnişinlərin işini daha da asanlaşdıracaq. Vahid konsepsiyanın tətbiqi sərnişinlərlə bərabər gömrükçülərin də işini asanlaşdıracaq. Dövlət Gömrük Komitəsi tərəfindən Qərb Ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü Gömrük Postunun yaxınlığında ticarətin asanlaşdırılması mərkəzinin yeni binası inşa olunub. Binanın yaxın zamanlarda istifadəyə verilməsi nəzərdə tutulur. Məqsəd ölkədən çıxan və ölkəyə daxil olan yük nəqliyyat vasitələrinin, sürücülərinin bu binaya üst tutaraq burada rəsmiləşdirmə işlərini daha asan bir şəkildə həyata keçirməkdir. Təbii ki, bütün bunlar vətəndaşların sərhəd keçid məntəqələrindən rahatlıqla keçidini təmin etməyə hesablanır. Əsas işimiz bundan budur ki, ticarətin asanlaşması Qərb Ərazi Baş Gömrük İdarəsinin nəzdində olan yaxın ərazilərimizdə küllərin sənədləşməsini asanlaşdırılacaq. Bizim burada gündə 400-dən çox maşını bugünkü günü qəbul edə bilirik. İxracımız 400, idxalımız 400 maşın. Yaxın günlərdə də bunu daha da artıracaq, yəqin ki 600-700 maşına çatdıra biləcəyik. Sizcə bu belə deyək də ticarətin asanlaşdırma mərkəzinin adına uyğun olaraq işlərin daha asan, daha şəffaf, daha operativ yerinə yetirilməsinə töhfəsini verə biləcəyikmi? Bəli, burada bizim burada bütün işlərimiz şəffaf şəkildə tez bir zamanda 5 dəqiqə ərzində hər bir maşın buradan çıxmaq şərti ilə çıxıb yola sala bilərik. Burada bizim imkanımız da var, şəraitimiz də var. Burada ümumiyyətcə həmin o yük avtomobilləri harada park olacaq, harada saxlayacaqlar? Bu binanın sağ tərəfində bizim maşınlarımız gələcəkdir. Bizim maşınlarımız bugünkü günü o qədər sürətlə sənədləşmə gedir ki, bizim çox burada maşınımız qalmır. Hər bir maşın 5 dəqiqə ərzində burada sənədləşir. İxracımız da onun kimi. Bugünkü günü bir gündə biz əgər buradan 400 maşın buraxırıqsa, özümüz də şahid ola bilərsən, parkda maşınımız yoxdur. 20 dənə bizim maşınımız var.
Kompleks ərazisində yük nəqliyyat vasitələrinin dayanması üçün geniş park da inşa olunub. Ölkə ərazisində daxil olan yük nəqliyyat vasitələri skanlaşdırma və texniki nəzarət vasitələrinin tətbiqi şöbəsinin əməkdaşları tərəfindən yoxlanıldıqdan sonra təyinat nöqtəsinə getmələri üçün sərbəst buraxılır. Bir sözlə, Qərb ərazi baş gömrük idarəsinin Qırmızı Körpü gömrük postunun əməkdaşları tərəfindən sərhəd keçid məntəqələrində 24 saat ərzində idxal, ixrac və tranzit yük daşımaları maksimum şəffaflıqla həyata keçirilir.